Mən ölümdən qorxmuram ki, qorxaqların qorxaqlığından qorxuram, insanların yaltaqlığından qorxuram, hünərsizin hünərlənib qan deməyi, zalimlərin məzlumlara can deməyi təhlükədir. Süni gülüş, saxta görüş, insanlığın ünvanına bir ləkədir, ölüm nədir? Mən ölümdən qorxmuram ki, o gün gördüm bir qocanı faciədir, əcəl də döymür qapsın, görsün ki, yazıq necədir, əzizləri atıb onu, dərd evinə qatıb onu, yuyan yoxdur pencəyini, silən yoxdur eynəyini, öz ömrünü əks etdirən əlində bir sınmış əsa, üzü tüklü, balağının biri uzun, biri qısa, heç kimi yox görməyə istək gizlənir, ov ovçusundan gizlənən tək gizlənir ki, yadların çevrilməsin qınağına, ailəsinə, uşağına, ona görə bir söz gəlməsin, kimsə onun övladları naxələf övlad bilməsin. Ata budur, bax bunlar məni qorxudur, mən ölümdən qorxmuram ki. Qorxuram ki, ölüm daha adiləşə, insan daha vəhşiləşə, körpələrin, qocaların qanı neçə, qocalı da öldürdülər körpələri, qocaları neçə-neçə, ağlamayan qan ağladı, o gün çox insan ağladı, torpağımın azadlığı şəhidlərin qanı qalır, mənə ölüm yaraşmıyır, çünki qisas anı qalır, qarışıq qan bahasına, bürü ölüm libasına ölümlə qorxutma məni, mən ölümdən qorxmuram ki, mən tez ölmək istəmirəm, arzularım çoxdur mənim, həm bugünüm, həm dünənim, məhəbbətin qurbanıdır, xəyanətin düşmanıdır, heç bir könül sarsılmasın, sevgililər ayrılmasın, neçə ümid var sabaha, bəstəkarlar ayrılıqdan nəğmə də yazmasın daha. Hamı bilsin sevgi ilə məhəbbətin dadı nədir, axı bu dərd dünyasında dərd çəkməyin adı nədir, sevgi özü zülümdürsə, gezi tezi ölümdürsə, mən ölümdən qorxmuram ki. Mən ölümdən qorxmuram ki. Allah təbrizə qüvvət versin. Sözün əsli mənasında ölümdən qorxursunuz? Əlbəttə, çox qorxuram. Şeirdə yazmışam, yəni bunlara görə.